Birləşmiş Ərəb Əmirliyində güclü leysan yağışı və onu müşahidə edən tufan və güclü külək nəticəsində Dubay Beynəlxalq Hava Limanında bir neçə aviareysdə gecikmə olub və bir neçəsi ümumiyyətlə ləğv edilib. TASS xəbər verir ki, quraqlıq bölgə üçün nadir olan yağış çərşənbə axşamına keçən gecədən başlayıb və Milli Hidrometeorologiya Mərkəzi məlumatına görə çərşənbə gününə qədər davam edəcək. Dubayda narıncı təhlükə səviyyəsi elan edilib. Səlahiyyətlər sakinləri zəruri olmadıqca evlərini tərk etməməyə çağırıb. Dövlət qurumları eləcə də bir çox özəl sektor müəssisələri məsafədən işləməyə keçiblər. Pis hava şəraiti davam etdikcə məktəblərdə və universitetlərdə dərslər də distant üslubda keçiriləcək. Leysan səbəbindən magistral yolları və alçaqda yerləşən küçələri su basıb. Sular altında qalan Əbu Dabi, Dubay şəhərlərində fövqəladə hallar xidmətləri bir neçə yolu tam bağlayıb. Küçələrin bəzilərində sürücülərin su maneələrini aşa bilməyən qəzaya uğramış avtomobillərini görmək olur. İctimai nəqliyyatın hərəkəti məhdudlaşdırılıb, metro belə fasilələrlə işləyir. Polis sürücüləri pis hava şəraitində avtomobillə səyahət etməməyə çağırıb. Qeyd edək ki, ölkə quraq iqlimdə yerləşdiyindən yol infrastrukturu güclü yağıntılara uyğunlaşdırılmayıb. Drenaj sistemi olmadığından güclü yağışlar zamanı su yollarda toplanır və binaları su basır. Bir çox yerlərdə bələdiyyə xidmətləri yollarda yığılan suyu çəkmək üçün sisternlərdən istifadə edirlər.